kaydır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler Edirik her şeyin en güzelini. Sizlere gülüşüp her şeyleri biz. Sizin karşınızda komedi kana. Edirik ayırdı komedi kana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyon şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisayt mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cehizdir. Quix əşyaları, evimin əşyaları. Grand Agro MMC şirkəti Olivia zeytun yağının istehsalçısıdır. Olivia zeytun yağı İspan, Fransız və İtalyan zeytun sortlarından hazırlanır. Olivia zeytun yağı Birləşmiş Ərəb Əmirliklərinə, Rusiya, Belarusiya və Qazaxstan kimi ölkələrə tədarik olunur. Ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Olivia, sağlam həyata başla. Səni mənə elçilikdə elə təhvirlər ki, mən dedim ki, mənim qismətimə elə bir sağlam qadın çıxıb ki, mən 10 il ərzində nə klinikat varmaram, nə də həkim. Yığışa bilməyəm bu klinikada, xəbərim var. Samballı həkim axtarırdım da, onu da MediPoint-də tapdım. Gözün aydın, həkim uşağım uşduluğum verdi. Mən bu dəqiqə bu MediPoint-in qabağında qurban keçim, sən də bax. Ay balam, ayıbdır. Neyinirsən ki, bu tərəfə? Nə üçün ilğım? Ədəbiyyatlar birbaşa vətənindən xam mal şəklində ölkəmizə gətirilir və ilkin emal prosesindən keçir. Aşağı temperaturda daş dərmanlarında üyüdülür, heç bir qatqı qatılmadan dünya standartlarına uyğun paketlənir. Ədəbiyyatlar Azərbaycanda ilk dəfə olaraq sterilizə edilir. İlğım Azərbaycan milli kulinariya aşpazlarının seçimidir. İlğım markası altında satılan hər bir məhsuldan bir qəpik yaşat fonduna köçürülür. Salam, hər birinizi xoş gördük, əziz komedixana sevərlər. İlk öncə sizin hər birinizin Ramazan ayı münasibəti ilə özünüzün, ailənizin bayramını təbrik edirəm. Allah tutduğunuz orucları qəbul eləsin, süfrəniz daim ruzi, bərəkətli olsun. Elə uzatmadan keçid alıram səhnəmizə. Səhnəmiz isə belə adlanır, iftar süfrəsi. Ay, salamlar üçün, xanım, salam. Salam, ürək. Necəsiniz, bacı? Çox sağ olun, yaxşıyam. Yaxşı olasın. Demək, bacı, mən sizə demişdim, bu iftar süfrəsi üçün yer demişdim. Bəli, Şəmsəddin müəllim. Şəmsəddin. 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 Şəmsəddin də, Şəmsəddin müəllim. Ev yox. Xoş gəlmişsiniz, Şəmsəddin müəllim. Pozmayaq, pozmayaq. Biz, dedim, biz elə bil ki, bu dostlarla bir neçə dostuq. Biz qərara gəldik ki, oruç tutmayanlar, oruç tutanlara iftar süfrəsi versin. Yaxşı əməldir, yaxşı əməldir. Bildin? Geçən görəsiz. Yəni, nə deməksin? Yəni, burada tutmayanlar da var da, başa düşdün? Bəli. Məni tam yükləməyin. Bildin? Şotu gətirib dangıltı ilə mənə vermə. Basit. Qoy ortaya, özümüz o şeylər onu seçəcək ki, yanında, yəni, heç olmasa belə savab qazanam. Bildin? Açacaqsınız. Nə? Açacaqsınız. Nə arıq? Açacaqsınız, hanımsa. Açacaqsınız. Sənin tərcüməçin yoxdur. Sənin də tərcüməsin olsa biz daha...
Nini? Açacaqsınız deyirəm. Açacaq. Hə, belə hədən qoyurtuyam özümüz şey deyəcək. Təzə elə, təzə. İndi basa düşdüm. Çox sağ ol. Çarşatın mənim, bax sizə. Xurmaları suyu gətir, xurmaları suyu göndər gətir. Bax sizə. Bəsim, gör məni, kim tutur, kim tutmuyor. Ha. Anam, nə qədər qaldı, nə qədər qaldı? Tamam, böyle. Ay, vay, vay, vay. Götürmə də, götürmə də. Nə dərsən? Nə var ya? Sağ ol. Nə qədər qaldı, görəm nə qədər. Həm də sağ ol, hə. Necəsən? Navan, Türkçülər kimi öpçüb gözlüyüm. Rəsdərsən, başına gözlüyüm. Sağ ol, götürmə, sən də götürmə. Yaxşıdır, yaxşıdır, yaxşıdır. Aparırsan, da. Yan da. Darğmışdı mı? Bir şey lazımdı. Bir şey lazım, xalanı dətirəndi. Necəsən? Nədir, nə bu? Nə var? Sən tüylərin nə qalxır? Mən xəstəyəm. Bu, mədəm xəstədir də. Nə mənim xəstəsi? Bu, səhvki var. Bu, qasaskapiyadan sonra oldu. Nədən oldu? Qasaskapiya. Orada 5 dəqiqə yatsızdılarak adamı. Hə. Hə, ondan sonra qoxdum, tüklərim biz-biz oldu. Belə oldu da, ondan sonra... Vay, gəlmir eləmi? Hə. Ay, dədən var. Eləmə, eləmə. Vay, öylə də getdi eləmi. Hadi, hə. Sənə deyim, çox da çatın olmur, ha. Elə, vaxt elə uçur ki, adam elə hiss eləmi. Hiss eləmi. Belə olur mu? Nətər edəcək? Xurma, gəl. Bir dəqiqə alıb, bir dəqiqə alıb. Bir dəqiqə alıb. Diyan. Ay, nə oldu? Hamını tutmuşsunuz. Ya, mən gördünüz. Həşləm, həşləm, Allah qabul eləsin. Çox, vaxt, vaxt, vaxt. Allah qabul eləsin. Sağ ol. Ay, gözümə işıq gəldi. Ay, nədim, mənim, mərdəm ölüm. Sən də. Vay, vay, vay. Min bir oyun indi. Ramazanda oruç tutarlardı, o nə deməkdir? Hey, bir söz demirəm. Yo, hə. İşte mən... Hayda, hamı tutu be. Yo, mən nə deyirəm ki? Bu sən az bilirdin mən. İşte. Versinlər də, versinlər də. Ver, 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 bacı ver, bacı ver. Ver, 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 gəlsin də, ver, xaladılar, gəlsin, xaladılar. Mərci, mərci, ay can, ay can, mərcidən başlayır birinci. Fevrlər gəldi, mərcilər gəldi birinci, fevrlər. Birinci dulxor et, dulxor et birinci. Tox taq ol, tox taq ol. Birinci mərci, mərci. Hayda, fayda ver, ver bura, ver. Mərcidən ver, mərcidən ver. Mərci, xalol bağla gətir. Al kaş, bir dənə bura gəl. Gətirəm, sat. Yox, belə olmaz. Bir dənə bura gəl. Yaxşı qaynardı ya. Alkaşlar, al tamam. Çevrilə gəldi. Bir dəqiqə də ne? Çevrilə. Sən qınana kimi düplü deyən vurmurdu. Çevrilə qadasın. O günü sən mənə demədin ki, ayıq sürücünü çağırdım. Mən evimin yerini tamam bədim, beşə kimi fırlanmışım. Ha, orada gedib ayıq sürücünün evində yatırsan. Burada sən bugün... Tutursan, şota görə, ayıb da sən sonra. Cəmmatin sinir eləmə, nə olub, hə? Hələ oyun ondan da biyabır, laf 5 metr biyabırçılıq olub. Deməli, 2 nəfər oturub 3 butuq araşmışıq. Nətər özümüzdə olmamışıqsa, hərəmiz bir dərəyə getmişik. Təsəvvür elə ağrım başımda olmayıb, gedib girmişəm, evin əvəzində gedib girmişəm itin yuvasına. Savaq kimi iti qucaq liv yatmışam orada. Arvat da səhər durub görüb ki, evdə yoxam, yığıb bütün 5 meşokun hamısını, dedim, gedirəm dədəmin evinə. Deyirəm, azara gelsin, deyir, gedirəm dədəmin evinə. Bəs belə-belə səni gözləmişəm. Odur, bu da ailəmi itirəm mənə, mən də elə bir özümə söz verdim kişi kimi. İşki ilə püso. Yo, bildim, hem onu sabaha yedirəm. Yo, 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 elə mən imini var. Dünən axşamı bu qərarı vermişəm. Qarı getdi. İşki püso, işki qutardı. Sən nə həyatsız adamsan, həyatsın? Yo, yo, yo. Üçün nə ol, amma yanıb sən ömrü boyu vur, büyün, gəl tut. Püso demirəm. Sən də güpama da, gətirirsən, bunu axır ara gedir. Bazı. Haçan. Üzür istəyirəm, dönə, dönə.
Yemeğe ara verme ya. Bak getir. Elə bir arasına hava gelmiş. Bastı, bastı. Getirdin dalın gel. Getirdin dalın gel. Kalındı bu. Dilleri ver, istinleri. Mimoza, iyi bak tadına. Tanına getir. Sivet mimoza, sivet mimoza. Turşu var, turşu. Turşu. Şuna tüpürme lan. Kıyar turşusu. Zoğal turşusu. Turşu getir, etsin. Turşu, bastı, turşu. Aa, şota tam, bir de buraca. Ha, yeçe çıksa. Aa, o günü sen bana demedin. O günü sen bana demedin ki, en pampi benim evimi yıkıp. Kaynananın evini satmışam. Baldızımın evini satmışam. Ne oldu da şot atırdın sen onu? Ne oldu, ben gördüm, ben de şota. Pul bir şey desin ona göre. Yeçe çıksa ha. Ayıp olsa sensin. Ha, bildim de bu... Ha, ne? Hani şotta ruzi yoktu da, ruzim kaçır da yazandı, yazmıram. Bildim de onu sabahtan başlayacağım, ben gördüm. Dünen sen demedin ki, oruç tutmayanlar, tutanlara iftar verecek. Dadang! Dadang nedir? Değdi beynime. Ne değdi? Sen düdüğün söz. Ha. Dedim büyün tutacağım. Büyün tuttum. Sen canı bu yazmakla olmur da. Ha kesin de 100 maatın vardı. 100 maat. Götürdüm vurdum Liverpool'la Manchester'ın oyununa. Ha. Gelemesine. Ne kadar? 90 maat. Gelmedi 90 gitti. Gitti. Tezden 10 vurdum. O geldi 10 tezden oldu 100. Ne kazandın sen? Hiç ne? Halal pulma haram kattım. Ortada pul böyle değişti. Hiç ne olmadı şu? Ya ya hiç ne? Kurtarmışsan tavuk işte ha? Ya şimdi seher bilmiyor olmaz da hayatta. Ay hiç çıksın sana la. Hiç ne diyorum otur la. Ayıp olsun la sen. Ay ses büyün tuttum da. Ha bu soyuk. Bu... Ay kala bu Slavyan kanı bum bu zebumun istilerini getirdi. Ben mide hastası adamım. Bu... Buna bak hala. Sensin, vapşa ayıp olsun. Ha. Sen 11 ay yeyirsen, içirsen. Sef değil ama 11 ay yeyirsen, içirsen. Ramazan gelen kim muharicaya başlayan adamsa ne sen? Yok o dedim değil. Yok ne dedim dedim dedim. Ay kardeş. Bu şotezun. Su geldi kardeş. Koy ora koy ora. Su kesin içti. Ha koy ora. Abi orada nese sakla da sen. Orada nese sakla. Koy ora. Sen de mercine geçen geri su. Sen tanışma et aşı. Tasıyım bastı. Asla getir. Bacı limonlu su getir. Limonlu su. Hem de taktı. Ben dedim ki Ramazan'dan sonra başlayayım da malizeme. Güldün de zaten. Ne var dedin? Sen kötüdün diye iftar süfrafı vereceğim süfre. İftar. Fikirleştim ki bu güzel aydı. Bu aydan bir defa istifade edeyim de. Gördünüz ha? Yani bu aydan bir defa istifade edeyim başlayaq. Ona göre de o senin o sözünden sonra böyle geldi mi çünkü? Ne oldu hamuza geldi böyle? Hatta böyle geldi mi çünkü ben de iftarda iştirak edeyim oruçtu. İşte yedi. Ben de nasıl da sıda da sıda bura. Ne de? Ha aç mama bura bura bir daha bura ya. Bir daha bura ya. Ptaloy getir, ptaloy getir, ptaloy getir, ptaloy. Ptaloy? Ptaloy getir sen. Ptaloy getir. Ptaloy getir. Ptaloy getirin. Abi söz demin, hemen yeğeni çıkmış olsun. Bir tane bak, bak. Ne oldu ptaloy? Çarpıyız, bir tane önce bura. Ha, ptaloy. Geldi, yeterdi. Gel, koş. Buna bakın, buna bakın. Getir, getir. Ama evladım. Ağız, ağız üstünde sap alıp. Tok, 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 tok. Tusonka var, tusonka damasın, tusonka. Tusonka sakla da tusonka. As var ya. Asın yesin sonra tusonka şeyleri. Sana akıllı yemeği var süt pulu. Getirir süt pulu. Orada payla gene payla. Sen getirir süt pulu. Getirirsen altların diyen bir sen. Hep olsun getirirsen. Geçen sabah altın özüm sizin sen bunu. Ne? Ne? Ama sen sen ne aladı ya? Kutu kim oturur? Biraz kutu biraz yeşil olur. Çok dar dövür sen can. Çok dar dövür. Yıktır da ha buranın. Bir fikrim var bile. Dara bak. Sen günahına kimi, demin ki ben sigaretsiz kalabilmir ha. Ha? Ha? Deyirdim ben sigaret yemeysem başım patlıyor. Ha? Camaatın spor edin ki başa sigaretle olar. Ha? Sanın kazlar ha! Ne oldu? Ne gördün? Tutacaksın sen tutmadın. Şöyle şeylerden ay, ömür boyu tutmazdı. Düzdü. Sigarete göre. Ama şey diyebilirdi. Demeli olabilirdi. Düzdü. Ha? Ha? Ben dedim yani bu 30 günde ben yücelli bir denemem tutamıyorum. Zaten düşürdüm. Yüceli mi tutan varım? Bir defa olsun tutan varım. O da geldim, tuşladım bugüne. Yeter iyi. Geldim bugüne tutadım da. O bir gün tutursan bir sen. Gün, bir gün tuttum, bir gün. Dedim ki, yüceli mi bir gün tutan varım? O da geldim, tuşladım öyle bir bugüne. Onu bugüne saldın. Bugüne saldın. Sabaha salamazdın onu. Sabaha öyle bir alınmırdı. Bu obüsü güne? O obüsü, olabilsin o da alınmadı. Ancak bugüne. Ancak bugüne fişlettim. Neyse Allah kabul etsin. Sağ ol, çok sağ ol. Ben bir şey demiyorum. Eve çıkarım, bunun altından çıkarım. Niye oturmuşsan, niye oturmuşsan? Oturmuşsan. Ha? Kızın niye oturmuşsan? Tam oturanlar otur. Mı? Daha oturmuş mu var altında? Otur, otur. Otur, otur. Otur, otur, otur. Pişirelim. Otur, otur, boş şey adamdı. Ya, ya, ya. Geliyor yine yemeği. Ha?
Gələcək də bir də antinav yığışdı sən, ha? Qaylaşı nə demişsən, aqa? Hı? Qaylaşı nə demişsən? Sağlı, supuvi iç. Akşam yenə gedib sənə yatasan, itnə, ha? Gətiririm, hara taksıysan? Dət, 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 dət. Tət sopası, özün yoxmusam. Özün nə varmış, ha? Yoxmusam, yoxmusam, tıxıya, özün yoxmusam. Hə, özün yoxmusam. Atam tətdən göndərmişdi. Yanda, yanda. Dədə, balıq tutmuşsan, göndər. Ver, ver, çək ona. Yavaş da. Dənə bilirsin. Abi, nənə bunu... Açsa, dedi. Hə, lan. Yenə mədəm tutdu, yey. Hə, sən çətin sabah tutarsan. Mədəm. Bilsən... Sən mənə tanıyırsan da, qərdiş. Mən elə özümü tanıyandan tuturam. Yo, bilirəm, ha. Yəni... İçimdə bir dənə mən sən bilirdim, onu yedirdim ki, açıqda elə sənə iftar verək. Bax, amma sən yəni yaxşı adamsın. Mənim tırkama gedim sənə canım. Nə bilim də bunlar həyatsızlıq edir. Yəni, amma sənə bir söz deyim, dostlar, bax, oturmuşuq indi, əyləşmişik. Bax, gör, nə gözəl məclisdir. Bax, necə saatdir bayaqdan bir yerdik, bir saat yarımdan yığışmışıq da, deyirik, gülürük. Gör, birimizə arvat yığır görüntülü ki, haradasan, at görüm. Gör, nə gözəl aydı, nə gözəl gündü, bax. Haradasan, iftarlıyam, sor, mövzu bağladı, qutarlı, iftarlıyam mən. Mən bir dənə istəyirəm, bax, bu əməllərimiz var, gözəl əməllərimiz. Bunu başqa aylara davam eləmək lazımdır. Mən nə deyirəm? Yaxşıdır. Belə dəyədə, mən problem demirəm. Mən tək ki, pulum belə şeylərə gəlsin. Mən verirəm bunu. Mən bindi, özü biz ki, mən həqiqi tutamıyorum. Amma mən sizə yəni verirəm də bu, iftarı verirəm. Mən səni sabah şotatan görsəm, mənim bax, sənin əlində xışmayla dərman görsəm, səni sigaret çəkən görsəm, səni də vuran görsəm, sizi xışlayacam, ha! Halal xoşumuz olsun, gəl ara verək, gedək məsələ. Amma səndən incidim. Niyə? Səndən incidim. Səndən incidim, qoy yanıma gəlim sən. Mən uşaqların yanında danışa bilmirəm. Qardaşlar, sinyat var, istəyirsiniz sinyat. Sinyatı deyəcəksə. Sinyat. Hamısını yiyirəm, nus olsun. Qabınızda bir şey qalmasın. Hamısını sürün, süpürün. Get, donbulçısan, get, get. Get. Sinyat, gətir də. Sənə xaşəyirəm ki, məclislə iftar verəndə mənə qabaqcan denəndə. Məndə bax, birinci gün doluyam. Çağırıb, natiq çağırıb, gecəm. İkinci gün evdəyəm, üçüncü gün xalam çağırıb, dördüncü gün bibim çağırıb, beşinci gün dayım. Bax, sənə görə altıncı gün məndə boş oldu. Sən kalendərlə gedirsən iftara. Evin tikirsən, getdir. Ara verək bir məsafə verək. Gəl, bir dənə gəzəm, sub həzm olsun da gəzəm. Sub həzm olsun. Gəl, mənə bax, bunu başqa günə çalar. Mən işimi bilərim. Ay kişi. Neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bu gündən sənin canın qutardı. Bax, Fredo baby, keçirsən buna. Bu bezdən sonra uşağın altı olur qupqurur. Uşaq tənizə yatır, maşar-maşar. Əla, bunu al gətir də. Ver bura. Gedim, uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Slavyanka suları Komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbi ilə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Yeah.
Avton işten gələn vaxtdır. Gəlsin də avtondan qorxan var. Uzağa başı gələcək, eyib girəcəm hamama da. Adə, atam elə evə gələndə birinci hamama girir də. Nəş gəlmirsən, Firuz? Atam tanımır, bu yeyə atam tanımır. Nəş gəlmirsən, tez elə dirək, çıx get. Əfi, yaxşı da, Əfi. Çox istəyirəm də səni də. Əfsanə, sənə hədiyə almışam. Hanı? Nə hədiyə? Hay Allah, atamın işdən gələn vaxtı da bunu görəcəyəm. Əfi! Necədir? Sən başın çatmır, Firuz. Bu nədir bu? Kimdir bu? Bu mənim bibimin əri. Ay qız, kim olacaq? Mişqadır da, hədiyə almışam. Firuz, sənin doğrudan başın çatmır. Mən bu boyda mişqanı bu boyda evdə hara qoyum? Sənin problemin, hara istəsən qoy. Firuz, 250 kvadratlıq Novostroykada qalmıram evən. 54 kvadratlıq Xruşovkada qalıram. Biz otaqdan otağa keçəndə yan pörtü keçiriyik. Yan pörtü? Yan pörtü. Koridorda bir-birimiz rastlaşanda birimiz sağa verib yol veririk ona ki, qabaqdakı yolunu şey eləməsin. Lob-lob girməsin də bilir. Bildin sən mənə demək istəyirəm. İndi mən bu boyda da evdə, bu xruşovkada, bu boyda mişqanı hara qoyub, hara gizlədim, ha, Firuz? Əfi, yaxşı da, Əfi də. Əfi, sənin ürəyində mənə yer yoxdur da, hə? Hə? Adə, mənim ürəyimdə sənə yer var, bizim evdə bu mişqaya yer yoxdur. Yaxşı, mən bu mişqanı evdə saxlamağım üçün. Aysa. Gələk qardaşım çıxsın, geçsin, kiraya qalsın. Doğrudan, laf belə sıxılırdı. Gör, mən səni nə qədər sevirəm ki. Gedimişəm dükana, ən böyük mişqan alıb gətirmişəm sənə üçün. Ən böyük, özü evokatından gəlmişəm, soyuqda dona-dona. Allah, Allah, cəmat evokatorun üstündə maşın gətizdirir. Mənimki mişqa gətizdirib. Sağ ol, Firuz. Atam gələcək ya. Sən necə adamsan, sən necə adamsan. Bu Qafqazın ən böyük mişqası deyə, ən böyük mişqası deyə. Sən başa düşünmürsən. Sən demək, mənim sevgimə qarşılıq vermirsən də, hə? Firuz, darıxma. Atamın işdən gələn vaxtıdır. Atam indi gəlib sən özü mişqə eləyəcək. Heç darıxma. Mişqə eləyəcək atam məni. Yaxşı. Sənə bir dənə söz deyin. Deməli, mənim aldığım hədiyə sənə üçün belə problemli oldu da, hə? Sən evdə bir dənə yer tapmadın da bunu orada qoyasın, hə? Amma, Əfi, amma, yeni ildə mənə zorab aldın, ha? Dövrdə idi, mən bunu giyinirəm, ayağımdan çıxadmıram, hə? Sənə görə, Əfi. Sənə görə. Firuz, elə mən də sənə onu demək istəyirdim. Arada o corabları dəyiş də. Sənlə qapalı yerdə otura bilmirik, da indi özün başa düşdün də. Dəyişməyəcəm. Utanıb deyə bilmirəm sənə. Dəyişməyəcəm. Ay, mənim balaqarillam. Dəyişməyəcəm. Çünki mən səni çox sevirəm. Yaxşı, yaxşı, Firuz, atamın işdən gələn vaxtıdır. Dur, çıx bayra. Gəlsin də, atonda. Gəlsin, atondan qorxan var. Sən deyən blokun ağzında. Sən canı, yaxşı. Qoy, gəlsin, qoy. Allah, mən bunu harada gizlədim? Ay, Allah. Nə boyda deyə? Hara qoyum mən bunu, hara qoyum. Vay, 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 vay. Atam işdən gəlir. Ay, Allah, bir tər oldum. Mən necə eləyim? Deyirəm, bir dənə heç olmasa üzü yalıydı da. Üzü yalıydı, bilərdim ki, üzü yalıdı. Heç olmasa üzüyü də gizlətmək olur. Bu boyda mişqanı nəyə alıb? Vay, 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 vay. 38 yaşı var, hələ də mişqa oynayır. Nə bilim, valla, nə bilim. Öldüm inə, asıldım da kartoşkanı. Qırıldım, qırıldım, qolum başım qırıldı. Mən şəkdim, mən deyilmi ki? Yaxşı, uçursun da. Qız, bir vaxt ki, mən başımı oradan alamdı, hər şeyimi. Qəşəkdim. Yaxşıdır, yaxşıdır. Nə olur? Nədir az? Az bu nədir? Az bu mişka nədir? Mama! Bu nədir? Ay, mama! Az o, Firuz yox idi o. O alıb da mənə. Az 37 yaşı var o Firuzun mişqa-mişqa oynayan vaxtıdır. Mama, mama, bilmirəm, alıb da mən nə bilirəm. Qar çıxas. Ay, Allah! Yardım et! Anne, yardım et! Başını qazım sənin!
Mişka gətirmişdi. Bilmədim atasına nə deyim. Canımın qorxusundan dedim ki, Moskvadakı qardaşım hədiyə alıb göndərib. Can bacı. İndi bizimki qardaşım hər dəfə zəng eləndə ona deyir ki, nə dedən ha Mişka? Vay, vay, vay. Yazıq qardaşım xəbəri yoxdur, daha bilmir söhbətdədir. Nə xəbər, neyini ki? Nə deyim, hara soxaq bu Mişkanı? Neyini? Ay, mama. Mama bilmirəm. Mama bilmirəm, yardım et. Az bir şey elə də bu deyə zöhrəm gələcək, görəcək. Ya Mişkanı ne? Ay, mama yardım et anne. Denən də. Yardım elə. Yardım elə. Bilmirəm, mama. Ay, qız, denən ki, baboydana Mişkanı alıb göndərənə qədər o nəslindəki ağ birçək ağsaqqal Mişkalardan birini göndərsin. Söhbəti hayhuy eləyək, bağlayaq da. Püsirdə. Mama, mən deyə bilmərəm. Mama, elə şey deyə bilmərəm. Ay, bax, xala qurban. Bax, gör sənə mən nə deyirəm. Mən sənə böyüyəm, bax, gör nə deyirəm sənə. Hmm. Bax, o Mişka alan gedəni başına ilə qoy getsin. Bax, sənə söz deyirəm, ondan sənə ər olmaz. Az indi Mişka alıb gətirir o. Onun evliyi də elə Mişka kimi olacaq. İnandırım səni, Mişka kimi olacaq. Qışda gedəcək qış yuxusuna, xor-xor, yayda da ayılacaq, nərçə kimi nər edəcək sənin üstümə. Xala sənə görünə söz deyir. Qulaq as xalaya. Neyini çək yaz, bir şey elə də. Bunun bantına zadına baxı. Ay, mama. Neyini çək yaz. Mama, bunu gizlədək də, papa gəlməmiş gizlədək. Ay, qızım, bir zurna da bir şey elə də, hayu elə ona. Az zurna da nədir, mama? Mən piyaninaya getmişəm, zurna da çala bilmirəm, zurna da nətər eləyim. Nə qarışıq? Necə yanı zurna da nətər eləyim? Sənə demirəm, zurna da nəsəp elə. Deyirəm ki, hayhu elə, bir şey namyok at ona, başlar düşsün də. Bu vinetka söhbəti. Vinetkanın şəklini çək at ona. Denən ki, bax, sinif yoldaşlarımın hamısı ərə gedib, bir mən qalmışam. Denən də. Ay, mama, yox, mən vinetka şəkillərimi göstərə bilmərəm. Az görməm, sən vinetka şəkillərimi hamısında bığ bıraxmışam. Ay, kızım. Mən vinetka şəkillərimi görəm, mən qalarım, mən qıraqda Mişka almaz. Ay, qızım, onda bir şey fikirləşdi, nə deyəcəm mən atova? Nə var o? Barmağımın şəklini at. Barmağımın şəklini çək, at. Belə nam yoxdur elə ki, bax, boşdur, gözümə girsin. Eləyə bilmərəm də, mama. Mən elə ki, eləyə bilmərəm. Ay, nə yardımı? Yox, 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 yardımdan keç. Yardım et, anne. Yardım et. Yaxşı, keç bir yana görüm az, keç bir yana görüm az. Qız, mənə qulaq as. Ay, qız, ay, sənə xala qurban olsun belə. Bax, ay bacı, ondan sənə nə ər, sənə də nə kürəkən olacaq. Bax, deyirəm mən sizə, az boşananlar axır vaxtlar kimlərdir boşananlar? Vaxtı ki, əlində Mişka ilə qapıda deyənən oğlanlar, deyəndir boşananlar. Kimlərdir, ağız? Bizim qohum var, məhkəmədə işləyir. Deyir, inandırım səni ki, məhkəmənin koridorları doldu, qoltuğu altı Mişka ilə dolu oğlanların. Az haram, indi oğlan var, oğlan var indi. Nə qarşıq, Mişkanın dərdi götürür məni. Mişkanın dərdi məyə götürür, bu saat Zöhrəm gəlib bu Mişkanı görsə, vay, vay. Hamımızı Mişkaya döndərəcək. Elimiz. Bir şey fikirləş. Nə qarşıq, bir şey eləyək. Sabahı! Ay, sabahı! Bax, Zöhrəm gəldi. Gəldi. Bax, sen. Hala gəl. Zöhrəm gəl. Mama, mama, yardım et, mama. Burda, amına bax, bizonsuz futbola baxırsan. Ha, soyuqda bizon olar. Ha, bizon 4 fəslinin 4-ündə olar. Bəh, bəh, black diamond. Göy bizon, güc məndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Ha, bizondan içdim, əhvalım düzəldi. Olivia Zeytun məhsullarının istehsalçısı Grand Agro MMC şirkətidir. Yüksək keyfiyyətli, ekoloji cəhətdən təmiz və zərərli kimyəvi gübrələrdən istifadə edilmədən istehsal olunan məhsullardır. Olivia'nın məhsulları Azərbaycan bazarının satış nöqtələrində təmsil olunur. Birləşmiş Ərəb Əmirlikləri, Rusiya, Belarus və Qazaxstan kimi ölkələrə də ixrac olunur. Lazer Servis şirkəti hər növ Aleksandrit kandil aparatlarını cəmi 12.600 manatdan başlayan İlkin ödənişlə təklif edir. 48 ayədək kredit müddəti. 1429 manatdan başlayan aylıq ödənişlə Candela MCL Pro Pro-U aparatları təklif olunur. Həmçinin istədiyiniz aparatı şirkətimiz tərəfdən icarəyə götürə bilərsiniz. Keç bura görməz. Aslanım Mişka gücü çatadı. Aslan mənə görüm. Ana bir dəqiqə. Aslan görüm. Sağ ol. Aslan çəkil görüm az. Sağ ol ora. Az. Net bunu. Yal bir dəqiqə. Ora qoy. Daha bana bunu çoxaq divanın dalına evini yıxılacaq indi birazdan. Sakin.
Sakin. Oh, yoruldum az. Yan gör sen mi? Samaya. He, Zöhram. Sen çağırmıram ben Aygül. He, ben çağırırsan ne olur ki? Ha? Niye hay vermişsin be? Hay verem, nene Zöhram. Vermişsin ağa, hay vermişsin. Aycan. Vermişsin ağa. He, Zöhram. Bana bak. Aycan. Sen niye tövüşleysin? Ne? Elə kışkırdın ki. Tez bazar kaçın bana. Kışkıranım da. Geldim kapını açmağa. Tengi nefes oldum ha. Tengi nefes oldum. Sabır ol. Bu da hafta 8, ben 9 bizdədir. Qadan arabayı yesin, hoş gəlmişsən. Eybi yoxdur, al. Eybi yoxdur, al. Mənə bax, Arvan. O əşrəf gələcək bizə, eşitsən. Mən indi ona can dərli deyəcəm ki, getmə də qal qonağımız ol. Əşrəf də tanıyırsan da, biraz başdan məndən... Sən bunu görüm hələ. Başdan biraz yaxşıdır. Bir də görsən, əyğın soyunda oturdu. Eşitsən. Hər ehtimala ona görə yemək pişir, yemək. Yaxşı mı? Yemək pişirim. Mənə bax. Ha. Əşrəf bizə niyə gəlir ki? Niyə gəlir? Nətər? Əşrəf bizə niyə gəlir ki? Ha, niyə gəlir deyəndə ki, bu şeydir, divanı satıram da ona, divanı. Bəsmişqa? Nə? Bəsmiş... Turtuşqa? Fatih... Tumuşka! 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 Hə, deyirəm, yəni bəs Tumuşka! Tumuşka! Ha, yox, Tumuşkanı da verəcəm, deyəsin, baxsın da divana, baxsın. Ay, Zöhrab, sən qadan alın. Bu divan mənə cehizliyimdir, atadan yadigar qalıb. Onu hara satırsan? Ətimi töyməsən sənə atadan yadigardır. Xəbərim var, atoğun divanı 65 dən misma vurmuş, ha? Diyanmır, ya, atoğun divanı. Atadan yadigardır. Hə, şeydir, satarıq da satarıq. Mənə bax. Aycan. Sən belə tələsmə də. Biz bir gedək orada əlini üzünü yuy. Yeməyini ye. Bu niyə ağlayır ya? Bu mənim balam niyə ağlayır? Ay sən niyə ağlayır? Şeydi də. Xəbər eşidib. Nə xəbər eşidib? Nə xəbər eşidib? Ata, baban yadigarını satırsan da ona görə. Soxun səni yerə, soxun. O kişi üzü qoyulu yatdı xəstəxanada qapısını açmadı ne? İndi bir dənə divana görə böyle. Mən onu deyirəm axı Zöhrab. Az gedin yeməyini ver. Hədənə əlini üzünü yusun deyirəm. Qəşək bir çaydan çörəkdən iç. Sonra fikirləşəm bu. Bildim ben, sən mənə nöşə parçadır. Qələk sən yemək gətirərsən, mən bir divana həll edirəm. Mənə bax, gedək deyirəm. Gedək əlinizi yox. Sən nəsə, Arva, gör nə deyirəm. Nə deyirsən? Sən nəsə, qulaq ver, sən nəsə. Ol! Ol! Samaya! Nə məliyirsən Samaya? Bu mişka nədir Samaya? Hansı o arxadakı? Bacımdır da Zöhra. Samaya, qunduzu demirəm, qunduz nəşim yoxdur. Bu nə mişqadır, Samaya? Bu qırmızı. Ha, bu qırmızı. Samaya. Mişqadır da. Yenə yaz gəldi, Samaya. Mişqalar çıxdı mağardan. Ayı basıb bizim həyəti, Samaya. Tutmuşdum mən. Mən neçə gündür bizim blokun ağzı yazıq yüzüqdür. Üstə gəl fı, üstə gəl fı, bərabər dürək. Bu binanı ələh belə yedim, o ə ancaq bizdə var. Bizdən başqa heç kimdə o ə yoxdur. Yox, Zöhrə. Sözə görəcəm sizə. Zöhrə, bir qulaq az, bir dəqiqə deyən qulaq az. Mişqanı bacımı alıblar. Bacı var mı? Hə, bacımı alıblar. Deyə onu alıblar, bax. Ona mişqədir. Gör, gör necə sevinir. Gör necə qucaqlayıb o mişqanı. Xoşbəxtdir, arvad. Ha, bacımın mişqanı oynayan vaxtıdır. Bir dəqiqə. Mənə bax, ay baldır. Bunu kim alıb deyirsən? Ərim qadasını alıb, ərim, hə, mənə. Nədir, ərin mişka kolleksiyası yığır. Sən varsan da, neynir bunu ta? Sən nə bilim? Alın, Samaya. Samaya. Nədir? Samaya. Nədir? Ay, Zöhrə. Bax, məni yola verməyin, Samaya. O mişkanın birini tutdum, dedin ki, yorğan üzüdür. Bütün qışı mən ayını qucaqlayıb yatdım. Hə. Onun burnu girdi, gecələr yuxuma dişini batırırdı. Əri alıb da, romantik də əri. Romantik, görməyim. Ərini alıb, yaxşı, sən o mişqə bizə nə gəzir, hə? Aparıb, niyə ərini yerinə uzandırmışsan bunu? Əslə,
bilim, sözünüzü deyin de öldüm asmış kanı dalma diyamaktan. Ata! Ay, 8 dəfə çıxartdın atanı, ata anı gül. Ata, hala gelin evində. Yer yok idi, ona göre bize getirir. Anne! Yardım et! Annesi yardım et! Yaxşı ki bunu ağlayanda görmürler, bunu hiç kim almaz. Gör ne deyin? Yaxşı, yaxşı. Çok kışkanma, su durğası var, gelir hadi. Ay kız, ay kız, sen öyle danışsan ki, Atom benim villada yaşayır. Ha? Atom'un 3-4 mertəbəli villası var benim. Ha? Atom da kursa kadar kaldı, ben bunu hala koyayım. Ay Ezra, sen canını da verin. Gör ne deyin, tələsmə. Apar, uzat bunu anonun yanında, bu anon bununla yatsın. Ben bu mertəbəli yaram. Anam buna yatsın deyəndə çox biz niyə mətbəxtdə yatırıq ki? Gəd ora sən deyir. Sən torpa çıxart. Başa düşmürəm. Məlim iş qalıb oynamağa. Sizə niyə qoyuram ki? Bilmirəm. Mən aparım evimə. Oradan da sizi bilirəm. Ha, sizi bilirəm. Ha. Ha. Nədi? Tutdu yenə. Amma tutdusini. Ha, tutdu. Nəsə deməli? Firuz alıb. Bu saat ata bilsə ki, onu sənə Firuz alıb. O Firuzu da atacaq o sizi bilirəm. Sus be. Git, git sen. Gözü görmesin sen. Anne, abla. Sen olsun. Senin kız, kız çok görürüm ben sen. Yaxşı. Gel otağı var. Yaxşı. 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 Başım karışıb işe. Ay basıb buraları. Zöhrab. Of. Deyirəm, görürsən də, bacımın yoldaşı necə romantikdir. Bu yaşda ona mişqalar, sənsə ancaq sarımsaq qatıqla dolma. Olmadı da o romantikliyin, bir hədiyə alasan, məni də mişqayla sevindirəsən. Bir dəqiqə bu sunqanı keçirəcəm sən başına, ha. Sənə demişəm, mənlə mişqa oynama. Mən sənin üçün uşaq dövrəm. Səmaya, o atalar deyiblər ki, əvvəl deyirdilər ki, qız ki, çəkil çıxartdı, ver geçsin. Amma indi müasir dövlə deyirlər ki, evə ki, mişqa gəldi, ver geçsin. Tutdun söhbəti. Tutdum söhbəti. Ged o qızva deyilən. Deyirlər ki, çağırsın o oğlanın mişqalarını, gəlsinlər adam balası kimi. Mənim qapıma etsi düşsünlər. Yaxşı. Yaxışdırma Mişka. Yaxşı, sən tək əsəbləşmə Zöhrab. Ha, bir dəqiqə deyən, yaxşı adamışdı. Ay can. Hamanda eşşək var, onu kimə göndəriblər? Onu özüm mənə almışdı. Ay, sənin bir dəqiqə. Əzizim, gör səni hara gətirmişəm. Quicksin məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ərə getirmək üçün bütün cəhizləri Quicksdən seçəcəksən. Ev hələ hazırdırsa, nə eləmək istəyirsən? Quicksin sidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Bu arada 29-u toyumuzdur. Kostümü də geyin, gəl. Ha, nə? 29 toy... Ay, qız, kostüm hazır... Bu tikadır. Bəli. Onları götürün. Onlar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bir, bu bütün dükanlarda var. Var. Doğrudan. Ay ki, sənə deməmişəm, mənsiz bazarlıq eləmə. Onsuz da bu ədviyyatları alanlar gedər ilğımdan alır da. Sən də oradan alacaqdın da. Yox da, mən deyirəm, çəkiyinə alardım, qram-qram baxardım və nə var, nə yox. Ay qız, onu açıq almaq olmaz. Min də adamın əl deyir. Hazır qablaşdırılıb. Özü də ilkin emal prosesindən keçir. Daş dəyirmanda üyüdülür. Hə, ilğım. Təbii yaxdan bəyənmürdün. Əşi, yox, mən də ilğım alacaqdım. Dayı, mən bu illəri sənin lazerini pul çatdıra bilmədim. Mənə bax, sən nəcəb burada? Getdim lazer servizə, Aleksandri Kandella aparat aldım. Qabaqcadan 12.600 pul verdim. 48 aya, hər ay 1429 manat pul ödəyirəm. Bu belə etsə elə mən eləyim də, intası mənim ilkin ödənişim yoxdur. Ged ora, cəmi 1500 manatla biznesimi qur da, servis xidmətlərinə 40% endirim. Ehtiyat hissələrinə isə 20% endirim. Mənə bax, deyirəm, bu gətirdiyim mal keyfiyyətlidir. Bizim bu malın keyfiyyətinə söhbət yoxdur. Aha. Mən Relmar qrupun əməkdaşıyam. Şəhərdə gördüyünüz nə qədər yaxşı bina var, ha. Onların qapıların, pəncərlərin hamısını biz quraşdırırıq. Bir qram səs eləmir. Aha. Cam balkon, giyotin,
hebe-şebe. Bunlar deyəsən ciddi şirkətdir, nəsə buna fırladamayacağım. Yenə öbürlər gəlirdi, deyirdim ki, bəyənmirəm, çıxırlar, gedirdilər, mal da qalırdı məndə. Neyim əlim, pəncərəni neyim? Heç nə, quraşdır, görüm nə fikirləşirəm. Baş üstə. Dostlar, tıklayın, tıklayın ekranı, qaynanaya bak, qaynana şir atır, qaynana şir atır, sağ ol qaynana. Nə olur bacancırı, nə olur? Hədə şirin biri də gəldi, nə olacaq? Hı? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Çox alardın da, bəs sabah nə içəcəyik? Sabah sən görəcəyik, gəlib çatdıracaqlar. Çatdırılma da var. Bəli. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayını doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı.